Bugün Rusiyanın Xarici İşlər Nazirliyinin rəhbəri Sergey Lavrov Azərbaycanlı həmkarı Ceyhun Bayramovla birgə mətbuat konferansı keçirib. Rusiyanın kütləvi informasiya vasitələrinə istinadən məlumat verilir ki, Lavrov danışıqların formatının dəyişdirilməsi ilə bağlı Yerevanın təkliflərinə qarşı çıxıb. ATƏT-in Minsk qrupunun həmsədrləri Qarabağ danışıqlarının formatının dəyişdirilməsinə qarşıdır deyə Lavrov deyib. Xatırladaq ki, Ermənistan başnaziri Nikol Paşinyan Qarabağ danışıqlarının formatının dəyişməsini və prosesə qondarma rejimin nümayəndələrinin də cəlb olunmasını israr edirdi.